Baş nazir Növruz Məmmədov Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının, dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının və hərbi qulluqçularının hərbi rütbəyə görə maaşlarının məbləğlərini təsdiqləyib. Məlumata görə, baş nazir eyni zamanda ədliyyə orqanları işçilərinin, Ədliyyə Nazirliyinin, Ədliyyə Akademiyasının, Pensiyar Xidmətinin və Tibb Baş İdarəsinin dövlət qulluqçusu olmayan mülki işçilərin pensiyar xidmətin müddətli həqiqi hərbi xidmət keçən hərbi qulluqçularının vəzifə maaşlarını təsdiq edib. Həmçinin Fövqəladə Hallar Nazirliyinin hərbi qulluqçularının və xüsusi rütbəsi olan əməkdaşlarının aylıq vəzifə maaşlarının məbləğlərdə təsdiq olunub. Qərarlar sentyabrın 1-dən tətbiq edilir. Qeyd edək ki, qərarlar Prezidentin 2019-cu il 18 iyun tarixli 1264 nömrəli sərəncamının 2.2-ci bəndinin icrasını təmin etmək məqsədi ilə verilib. Xatırladaq ki, Prezident İlham Əliyevin sərəncamı ilə Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları istisna olmaqla, Ədliyyə Nazirliyinin pensiyar xidmətinin və Tibb Baş İdarəsinin hərbi qulluqçularının xüsusi rütbəsi olan əməkdaşlarının, Fövqəladə Hallar Nazirliyinin hərbi qulluqçularının müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları istisna olmaqla və xüsusi rütbəsi olan əməkdaşlarının aylıq pul təminatları vəzifə maaşlarının orta hesabla 40% həcmində artırılıb. Ələt Astara avtomobil yolunun kəsişmə nöqtələrində qaz xəttinin yeni çəkilmiş hissələrinin mövcud şəbəkəyə birləşdirilməsi ilə əlaqədar sentyabrın 18-də saat 09-dan 18:00-dək Lənkəran rayonu bir neçə yaşayış məntəqəsində qaz təchizatı dayandırılıb. Azərqaz İstehsalat Birliyindən verilən məlumata görə bir sıra təmir işləri ilə bağlı saat 10:00-dan Xırdalan şəhərində kanalizasiya kollektorunun çökməsi ilə bağlı təhlükəsiz əraziyə köçürülmüş qaz xəttinin mənbəyə birləşdirilməsi məqsədi ilə Xətai rayonu Həzə Asılanov, NZS qəsəbələri, Kərimov, Səfərov, Davud küçələrində də qaz fasilələrlə veriləcək. Daxili İşlər orqanlarında növbəti təyinat olub. Məlumata görə, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə polis kapitanı Seymur Quliyev Şabran rayon Dövlət Yol Polisi Şöbəsinin rəisi təyin olunub. Xəbəri Şabran rayon Dövlət Yol Polisi Şöbəsindən təsdiqləyiblər. Qeyd edək ki, bir müddət öncə Gedəbəy rayon Dövlət Yol Polisi Şöbəsinin keçmiş rəisi polis kapitanı Seymur Quliyev vəzifəsindən azad edilərək sərəncama götürülmüşdü. Ağstafa rayonunda meşədə yanğın hadisəsi baş verib. Hadisə rayon ərazisində yerləşən Qarayaz Dövlət Təbiət Qoruğunun Poyli meşəliyinin ərazisində baş verib. Yanğın 5 hektar ərazini əhatə edib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğında Mühafizə Xidmətinin əməkdaşları yanğın qarşısını alıb. Hadisə nəticəsində xəsarət alan olmasa da meşə ərazisindəki quru və yaş ağaclar yanıb. Yanğının hansı səbəbdən baş verməsi məlum deyil. Faktla bağlı araşdırma aparılır. Bakıda vertolyot qəzası baş verib. Hadisə Badamdar qəsəbəsində qeydə alınıb. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi yaxınlığında yerləşən Naftalan istirahət mərkəzinin üst tərəfində kiçik aerodromda qeydə alınan hadisə zamanı pilot ağır xəsarət alıb. Məlumatda bildirilir ki, təlim helikopteri bir neçə dəfə qalxıb enmə hərəkətləri edib. Sonuncu hərəkət zamanı helikopter idarə etmədən çıxaraq yan üstə yerə çırpılıb. Nəticədə ağır qəza baş verib. Parça-parça olan helikopterin təxminən 5 tona yaxın yanacağı isə Naftalan istirahət mərkəzinin ərazisindən axaraq Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin qarşısındakı dairəyə qədər gəlib. Hadisə yerinə Fövqəladə Hallar və Müdafiə Nazirliyi əməkdaşları gəlib. Helikopterin hansı nazirliyə aid olduğu barədə dəqiq məlumat yoxdur. Bildirilir ki, həmin aerodroma həm Fövqəladə Hallar, həm də Müdafiə Nazirliyinin helikopterləri tez-tez eniş edir. Xatırladaq ki, pilot helikopterdə təlim keçirmiş. Xoşbəxtlikdən helikopterin pəri yaxınlığında olan yüksək gərginlikli elektrik xətlərinin yanında düşsə də ciddi problem yaranmayıb.